Gecə saatlarında Sabunçu bazarında bir nəfərin ölümünə səbəb olan qətl hadisəsinin təfərrüatları məlum olub. Hadisə yerində olan əməkdaşlarımızın hazırladığı süjeti təqdim edirik. Hadisə bazarda işləyən 37 yaşlı Vüqar Əliyevlə 31 yaşlı Rasim Əhmədov arasında baş verib. Şahidlərin sözlərinə görə mübahisəyə Rasim Əhmədovun içkili olması, ətrafdakılara xoşa gəlməz ifadələr işlətməsi səbəb olub. Amma adı çəkilən şəxs Vüqardan əvvəl ərazidən keçən qadına hücum edib. Yol keçirdim oğlumla. Burada çənəmi belə tutdu, içkili idi. Qolumdan tutub, şillə vurmaq istəyirdi, çıxdım getdim. Tanıyırdınız onu? Hə, Rasim Gürdistanlı Etibarın oğlu. Nəyə görə sizlə qəsdi gərəzdi? Yox, qəsdi gərəzdi yox idi, içkiri idi, polisə, tək mənə ilişmirdi, hamı ilişirdi. Onun bunun qabağını kəsildi, nə bilimi, əl qol atıldı, pul zadarıldı. Zərər çəkən deyir ki, o daha sonra Vüqar Əliyevdən pul tələb edib, amma istədiyi məbləği ala bilməyəndə onu söyüb. Şahidlərin sözlərinə görə iki nəfər arasında yaranan mübahisə söyüşə görə daha da çox şiddətlənib və şəxslərdən biri üzərində olan vintaçanla digərinin ürək nahiyəsinə bir neçə dəfə zərbələr indirərək elə bu ərazidə qətlə yetirib. Bir qədər də dəqiq desək, Vüqar Əliyevin vurduğu Rasimi xəstəxanaya çatdırmaq mümkün olmayıb. O, yolda dünyasını dəyişib. Saat mən 11-də getmişəm evimə. Oradan heç nə işitmək, oradan heç nə yox idi. Soraşmaq zaten. 11-dən sonra oldu. Mən evə gedəndən sonra oldu. Zamancıdır, bütün şəhərdə nə qədər avara uşaqlar hamısı yığışır bura. Faktla bağlı Sabunçu rayon prokurorluğunda cinayət işi başlanılıb. İyunun 28-də saat 00:30 radələrində paytaxtın Sabunçu rayon ərazisində 1993-cü il təvəllüdlü Rasim Əhmədovun öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 1987-ci il təvəllüdlü Vüqar Əliyevin aralarında yaranmış mübahisə zamanı tanışı Rasim Əhmədova küt aletlə xəsarət yetirməsi və sonuncunun xəstəxanaya aparılarkən yolda ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır. Hadisəni törətməkdə şübhəli bilinən Vüqar Əliyev saxlanılaraq istintaqa təhvil verilib. Onu 9 ildən 14 ilədək həbs cəzası gözləyir. Gülnar Ələmdar qızı, Vasif Miradəmoğlu, ARB Xəbər.